Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin kosmik agentlikləri və qurumlarının Bakıda birinci işgüzar toplantısı keçirildi. Toplantı çərçivəsində dünyanın kosmik sahəsinin dinamik inkişafı fonunda Türk ölkələrində bu sahənin genişləndirilməsi, birgə fəaliyyətin gücləndirilməsi, Türk kosmik agentliklərlə təcrübə mübadilə proqramlarının reallaşdırılması kimi məsələlər müzakirə edildi. Əsas məqsəd isə Türk dövlətləri arasında kosmik sahədə müştərək layihələri dəstəkləmək və qarşılıqlı əlaqələrin inkişafı üçün birgə fəaliyyət istiqamətlərini müəyyənləşdirməkdir. Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Saməddin Əsədov bildirdi ki, 2023-cü ildə paytaxtımızda keçiriləcək 74-cü Beynəlxalq Astronavtika Konqresinə Türk dövlətlərinin kosmik ictimaiyyəti də dəvət olunub. Cari ilin 12 noyabr tarixində Türkiyədə Türk dilli dövlətlərin zirvə toplantısı keçirilmişdi və həmin toplantında çoxsaylı qərarlar və təşəbbüslər oldu. Toplantının nəticəsi olaraq Türk dilli dövlətlər vizyon 2040 sənədi imzalanmışdır ki, bu sənəddə kosmosla bağlı bəndlər də yer aldı. Bu bəndlərin olmağı Türk dilli dövlətlərin kosmos sahəsinə böyük marağının göstəricisidir. Hal-hazırda dünyada kosmos böyük bir gücə çevrilmişdir. Dünyada 50-yə yaxın ölkədə kosmik agentlik yaranır və yaranmaqda bulan sayı artır. Hökumətlərin kosmos sahəsinə investisiyaları böyüyür. Bir qayda olaraq inkişaf etmiş ölkələr kosmos sahəsində daha çox böyük pullar ayrılırlar. İnkişaf etməkdə olan ölkələrin kosmos sahəsindən bəhrələnə bilməsi üçün əməkdaşlığı çox vacib hesab olunur. Bu ilk toplantının Bakı şəhərində keçirilməsi bizə imkan verəcək ki, türk dilli dövlətlərin hər birinin kosmik strategiya və proqramları ilə tanış olaq, onların planlarını, çətinliklərini daha yaxından mənimsəyək və birgə əməkdaşlıq istiqamətlərini müəyyənləşdirək. Toplantıda Türkiyənin, Qazaxıstanın, Özbəkistanın, Qırğızıstanın və Macarıstanın kosmik qurumlarının rəhbər və nümayəndələri iştirak etdilər. Türkiyə Kosmik Agentliyinin İdarə Heyətinin sədri Sərdar Hüseyn Yıldırım aparılan müzakirələrdə PEYK platformalarının istehsalında birgə əməkdaşlığın təklif olunduğunu açıqladı. Burada Türk Devletleri Teşkilatı olarak 5 üye ve 2 gözlemciyle 7 ülkenin temsilcileriyle bir aradayız. Ve artık öyle bir çağa girdik ki uzay hepimizin hayatında ve hiçbir zaman önemi azalmadan bu gelişme devam edecek. Yani uzayda mutlaka güçlü bir şekilde bulunmak zorundayız. Hem kendi milletlerimizin menfaatlerini, haklarını korumak için hem de bütün insanlığa hizmet etmek için. Buradaki maksadımız tamamen barışçıldır. Ve barışçı olarak uzay çalışmalarını devam ettirerek bütün dünyada biz de varız, bu çalışmalarda biz de söz sahibiyiz demek istiyoruz. Bunun için toplandık ve bu ilk adımı atıyoruz. Çok güzel bir ifade kullanıldı. Başlamak bitirmenin yarısıdır dendi. Hakikaten bugün başlamış olmakla bence çok önemli bir adım attık. Ama tabii devamını da aynı heyecanla getirmemiz gerekir. Türkiye'de bizim milli uzay programımız çok önemli bir şekilde yürütülüyor, devam ediyor bütün çalışmalar. Toplantıda son 10 il ərzində Azərbaycanın kosmik sahədəki fəaliyyəti telekommunikasiya peykləri və yerin müşahidəsi peyki. Peyklərin resursları vasitəsilə Avropa, Afrika və Mərkəzi Asiya ölkələrində həyata keçirilən layihələr və yeni imkanlardan bəhs edildi.